Cəmi bir il sonra bu dağınıq mənzərənin yerində möhtəşəm bir bina yerləşəcək. Boşluq ərazi isə tələbələrlə dolacaq. Qarabağda ümumilikdə 8 peşə məktəbinin inşası nəzərdə tutulub ki, onlardan biri də məhz Füzuli Peşə Məktəbidir. Ərazisi 5,59 hektar olan Füzuli Peşə Liseyində ümumilikdə 700 tələbə təhsil alacaq. Təhsil müəssisəsi nəinki Qarabağda yerləşməsi, həmçinin nəhənglikdə də fərqlənir. Füzuli Peşə Məktəbinin inşasına ötən ilin fevral ayında başlanılıb. Hazırda ümumi işlərin 25% yekunlaşıb. Tələbələrin yaxşı və keyfiyyətli təhsili üçün burada hər cür şərait yaradılır. Belə ki, onların ixtiyarına 2 korpuslu tədris binası, 3 emalatxana və tədris müddətində lazım olan digər binalar da veriləcək. Bundan başqa uzaq və ətraf rayonlardan olan tələbələrin yerləşməsi üçün təhsil müəssisəsində 100 yerlik yataqxana inşa olunur. Hazırda yataqxananın 2-ci mərtəbəsi inşa olunur. İdman korpusunda hörgü və suvaq işləri davam edir. Stadiona gəldikdə isə o ən sonda qurulacaq və bu gördüyünüz boşluq ərazidə yerləşəcək. Bütün bunlarla yanaşı tələbələr üçün idman zalı, meydança inşa olunacaq, yaşıllıqlar salınacaq. Tədrisin həm də praktiki tərəflərinin mənimsənilməsi üçün təlim-tədris qonaq evi tikilir. Bütün bunlar bir geniş ərazidə yerləşəcək. O ki qaldı tədris olunacaq ixtisaslara. Demək olar ki, ölkənin bütün peşə təhsil müəssisələrində tədris olunan həm sənaye, həm xidmət, həm kənd təsərrüfatı istiqamətində ixtisaslar nəzərdə tutulur. Eyni ilə bura informasiya, kommunikasiya, texnologiya sahələrində olan ixtisaslar nəzərdə tutulur. Füzulidə də və digər yeni açılacaq müəssisələrimizdə alternativ enerji mənbələrinin sənayesinin tələblərinə uyğun olan ixtisasları tədris etməyi planlaşdırırıq. Füzuli ilklərin yaşanacağı məkana çevriləcək həm də. Peşə təhsili müəssisəsində nəqliyyat, aviasiya sahələrinə aid ixtisaslar, eyni zamanda PUA və dronların təmiri üzrə texnik ixtisası yaradılacaq. Peşə təhsilinin bütün səviyyələri üzrə, yəni həm ilk peşə 1 illik, 6 aylıq və ya 1 illik, eyni zamanda texniki peşə 3 illiyə qədər ola bilər. Eyni zamanda yüksək texniki peşə ixtisasları üzrə biz təhsil verməyi planlaşdırırıq. Bu da yenə də 6 aydan 4 ilə qədər təhsil almaq imkanları olacaq. Füzuli Peşə Məktəbinin gələn ilin sonunda təhvil veriləcəyi nəzərdə tutulub. Ağdam, Zəngilan və Qubadlı peşə təhsili müəssisələrinin layihələndirilməsi isə bu ilin ortasına qədər bitəcək. Rəqsanə Qasımzadə, Zamin Novruzov, İTV Xəbər, Füzuli.